Eə sual verilə ki, şübhə şeytandan dindirmi, yoxsa e, elimsizlikdən e, irəli gəlir? Yəni ümumiyyətlə var şübhə, bir də var vəsvəsələr. E, yəni vəsvəsə insanın daxilindən gəlmidir. Daxilindən gələn vəsvəsələrin müalicəsi ona insanın rədd cavabı verməsi ilə olur, yəni ona məhəl qoymaması ilə fikir verməməsi ilə olur, yəni o vəssiyəyə tabe olmaması ilə olur. Amma şüphe isə çöldən gələn bir şeydir. Televiziyadan olur. Ə, və zəl zəlalət əhli danışır, müəyyən şüphələr atır və insanın qəlbində şübhə düşür. Və bunun müalicəsi isə necə olur? Bunun müalicəsi ona cavab tapması ilə olur. Ə, və o şübhələsə sözsüz ki, onlara da ə, o zəlalət əhlinin və o şübhələri təlqin edən şeytanlardır Allah təala buyurur inne şeyatin la yuhuna ila awliyaihim li yajadilukum yani şeytanlar dey öz dostlarına təlqin edərlər. Sizinlə mübahisə etmək üçün. Yəni şeytanlar onlara da, yəni o şübhələri təlqin edir ki, insanlar da onların dili ilə şübhəyə salsınlar. Yəni onun müalicəsi isə insan ona cavab tapması ilə. Sözsüz ki, insan elmi az olduğu zaman, yəni qəlbinə şübhə düşə bilər, amma onu tam qəlbinə buraxmamalı və onu bilənlərə arz etməli və onlara arz etdikdən sonra cavabını tapmaqla o şübhəni özündən uzaqlaşdırmalıdır.